Salam dostlar, yeni videomuza hoş geldiniz. Deməli bu aralar biraz yüngül bağırı xəstələnmişəm. İndi hava sat da dəyişirilik deyə. Biraz səsim yüngül bağırı dəyişik çıxa bilər. Yəni batan fasondur. Bəs oyunumuza qaldığımız yerdən davam edirik. Ya dozda 3-cü bölümdü idi. Axırda qatara mindik, qatarla gedirdik. Abi Jambalan uşağı da nəsə zombi dişləmişdi, nə qarmışdı. Geyə görə başımıza nə işlər gəlir. Qız var idi, kişinin qızı o qaçdı, nə adam öldürdü, nə qardı elədi. İndi çəkən bölümlərə baxanlar bilir. Nəsə getdik görək nə təhər olur, yaxşı olar. Əsas o dozda özə yaxşı baxın, xəstələnə biləməyin. Kişi bu nədir? Bu xəstələnə bəcək kritikdir. Vay, zombiyə va gəzi. Əli də yoxdur Jambala. Geyir o, hara geyir o, burası bilinmi? Aha, bu uşaq. Ha, bunlar nəsə vəziyyətlər kritikdir. Uşaq ucda, ölü-öldədir. Səndə öhdü, çətin ol var. Düzdür deyil, üç yetişdin, üç dənə uşaqla maraqla. Saygısızlık eləmək istəmərəm deyə, amma burada bizdən daha çox vardı, deyim. Çox adam var idi buralarda. O ölüm deyə ola tutdu, bəli. Andara qalsın deyə. Li, çaya ihtiyacım var, kişi. Uşaq ölür ucu vəziyyəti kritikdir. Gəl bir kömək elə, bir gör nə qara bilsə. Uşağın deyə ağzından qan gəyən onu təmizləmək lazımdır. Deyən görmə bunu götürdük. Təşəkkürlər deyir, onun üzünə deyir, çəkə bilərsən, niyə çəkmiroq ki, balamı yiyim, deyən görə. Bay bay. Bunu da zombi dişləyirdi deyə, ucuda uşaq da zombi olacaq. Qatarı dayandırmayıq, yoxsa uşağın da onun üçün ömrü bitir, ölü biləyəcək. Cemə kişiyə deyim ki, qatarı dayandır, hani o yolu. Bu harada idi, o tərəfə geysə qabaqda daha qatar yeri. Yaman oyunda, hikayəsi ləzzətlidir. Seçimlərimizdə eləmiş yox ki, bir nəfər sağ qalmır, amma ölür. Bu ara baxır, qatarı dayandırmaq lazımdır. Deyən ki, abda qatarı dayandırmaq, özüm dayandırmaq yoxsa? Bunu göstərək qoy. Bax, kişi. Bu nə dedik belə? Oğlu o qanıdır. Get burdan, Lee. Öləcəyini bilirsən. Heç kim heç nə bilmir. O yaxşı olacaq. Olan şey də öyle, kişi. Bu zombi dişləyikdir. Bu da zombiyə dönəcək. Deyib, burada böyüdəsi nə var? Deyib, biraz xəstədir. Ənə xəstə, Jambala. Bələcə deyib, cızıq düşürdü. Başqalağı kimi də öylə. İnkar edirsən, kişi. Və sən də bütün ümidi o kəssin deyil. Qatarı dayandırmağa söydü. Mən qulaq as, xiyar. Qatarı dayandırmağasan. Ama qoyma bir dənə. Dərdin nədir, hə bilmirəm. Döyüşə də bilərəm, amma döyüşməyəcəm. Adam ol, hə biraz. Dava çıxartmaq sən deyil, dərdin bunu. Danışmaq istəyirəm. Davaya ehtiyac yoxdur. Onunla deyil, danış. Dakın sənə yüzündən dişdən deyə o fikirləşirsən. Həşrin, bunu aşman gerək. Bunu aşman gerək, ha kişi. Bir şeylər üzülməkdən ötürü, kədər öyrənməkdən ötürü vaxtımız yoxdur, vəziyyət kritikdir. Bu adam ol biraz da, qatarı dayanır görək nə qarır, uşaq ölür ucu. Çox alçaq adam da. Düz deyə ailəsini fikirləşir, amma mənə kömək lazım olanda mənə kömək eləmir, amma mən onu iki dəfə xilas eləmişəm. Bir tərəfdən də yaxşıdır. Yemək pulsuz, içmək pulsuz, elektrik pulsuz. Lboy marketə get ilə bir dənə zombilər problemi da. Müftə yaşayırıq, səllim kimi. Mən gədik zamanı gəldi. Vay, uşaq ölürə kişi. Daha ucu zombi o. Uşağı öldürmək lazımdır, yoxsa o da zombi olacaq. Oğlum dişləndi. Buna deyir ki, yəni oğlum dişləndi. Vaxt itirməyə də öləx.
da deyir, vaxtımız yoxdur deyir. Elə dayanmada öləx yerimizdə. Nağarası yox. Oğlumuz o şeylərdən birinə dönüşməsinə icazə verməli öləx. Və deyir, dönüşməsə, Kennedy səni sevirəm, oğlumu da canımdan çox sevirəm. Amma mağulaq asmalasan, o zomb olmalıdır, öyle deyir. O zombiyə dönüşşaq deyir. Bu kişi de inanmır, çox zomb olacaq. Yani, öldürmə hətta zomb olsa, bu da daha nağarsın deyir. Ona deyir, dərman sat verənmər o. O deyir, təhcə yatır deyir. Bu bizim oğlumuzdur. Bilirəm deyir, amma bilirox ki, virus... Burada beynimizi deyir, yox eləyir da. Anlara qalsın deyir, onda deyir, kimi deyicək, uşaq öldürmək yox. Mən eləyəcəm deyir. Hayır, bunu deyir, ailələrindən biri eləməlidir. Lee haqlı kat, vəda edə biliriz. Və oğlunda bırakırız, bilmirəm. Lee, bu ailəyə böyük bir köməkdə eləyirsən bizə deyir, əməlli başdı. Niyə o meşənin içini aparmırıq? Qız da deyir, bələcə qız da bunu görməz də orada ki, yəni qoxmaz açımız. Biz deyir, vədalaşaq biraz deyir, bizə zaman ver. Hayfə, uşaq özü zombo, öldürmək lazımdır. Mən daha üstəndim ki, ailəsi öldüyüncə mən öldürürüm. Çünki bunlar da öldürsələr, həyat daha boyu yadında qalacaqlar da ki, öz uşaqları öldürdülər. Qız da görsə, qızın da yadında qalacaqlar ki, bələcə uşağı öldürdülər. Çox kritik vəziyyətlərdir. Dinə baş verədi, bax, qız soğucu. Deyən curaq. Daka Joska, heç bir şey. Dak öləcək deyin daha, düzgünü danışmaq lazımdır. Bilirəm deyin. Nağasan. Onu öldürəcəm, deməyin. Onu öldürüb acısına son verəcəm, dedim əşda. Daha nə arası ya? Jake qatara götürdü, qızı sadı. Jake çox nəsə baş verdi, kimsə atdı sən orada. Bunlarda silah var idi ki. Nə baş verir ki ki? Aya, arvad özünü öldürdü, da kişi, ayda. Kaça, ayda. Dözənmədi, heç uşaq öləsdi. Ayda, uşaq da öldü. Niyə elədin, deyir, kət, həyatım. Anlıra qalsın, deyir. Zivilə dönsün belə ki, arvad da getdi, uşaq da. Nə oldu belə? İləyənmədi deyə, özünü öldürdü arvad. Xayfə, Allah rəhmət. Arvad da zombiyə dönüşməyəcək, gərək bunu da başından vurmaq lazımdır. Ağlıyır ə. Uşağa boş da, səsdə xırıltılığa gəri. Sən də ged o bir dünyaya. Bay, bay, bay. Bəylə, atası öldürsün, nağa çox deyil. Sən ilə, son ver buna, Kenny. Daha mən iləyəsi olmadım, bunu özün ilə. Öz əlləli ilə öz uşağını da öldürəcək, arvada oradan getdi, uşaq da beləcək. Ürəkli ol, balaca. Vuracaq əyərə. Uşaq öldü. İlə bunu, cambala. Oy da elədir. Allah rəhmənləsin. Sən uşağı vurdu, öldürdü. Olsun uşaq da zombiyədə nəsə idi yana? Ağlayı. Daha ağlayar da. Bütün ailəsi getdi 5 dəqiqə. İçində hamısı yox oldu. Bütün həyat boyu ailə qoru-qoru axırda cəhə, heç nəyin üstündə ölsün.
Balaca bir dənə sıyırıq düşmüşdü ev uşağa. Onunla uşaq zombi oldu. Ətə ayaqlar var ha, cüyada. Danışmaq istəyirsən deyil, nə olduğunu başa düşürsən, bəli. Nə fikirləşirsən deyil, Chuck'ın dedikləri, Chuck nə demişdi? Deyirdi ki, uşağın başına gələn deyil, mənə də başıma gələn, sad deyirdi. Mən də Chuck'a əsəbləşdim. Chuck'a buydu ha, beynim ki unuttu, xiyar uşağa niyə zayca söhbətlər danışsan? Nə alasan? Clementine niyə elə söhbətlədi? Elə zayca söhbətlər danışma qıza. Çünki deyə olacaq. Hardan bir ki bu, ölməğa? Deyək qozda heç nə bilmirəm, amma siz inək ki, məri getdiyisiniz deyə, uşaq da olacaq. Heç bu planınız yoxdur. Savanla yiyəcək, yox sonra nə olacaq? Bir dənə bot tapıcaq da təknə, gəmi, qayıq edadı olsun. Harada qayıq tapıcaq deyib, birisi olacaq, yoxsa yox deyib. Bir dənə xəritə sat tapını deyə adam kimi hərəkət edir, nə? Buna da zay-zay deyib, hər rəhs olsun. Bir plan mulan qurun. Qıza deyib, silah işlətməsə də öyrət deyib. Tapanca kimi deyil. Məcə ləzəm mənəm. Yox deyil. Deyil, ucu daha o balacada öləyək ki, o qədər ölən adamlar sat daha gördü. Nə bilim, nə qaldı. Özləri vəhş kimi həyatda yaşayır. Hər yer virus, minus basıdı. Sən bu qızı öyrətməyəsən da, yəni ölüm bölümdə şey gördü. Qoy, bir silah da işlətmə, öyrətsin. Qıza deyil, tabanca işlətmə öyrət, yəni xoşlasan da, xoşlamasan da, qaqaş, öyrətməyəsən ona söhbəti. Mən deyil, başqa deyil, balaca qızın deyil, ölməqən istəmirəm deyil. Sən hara geyirsən, soğucum? Savannaya çatanda deyib, bəzi deyib, mən istəyib istəmədik oğuz haqqında danışarıq, sonra deyib, qərar veririk, nə qarırıq. Bir ailəsi var, çıxaq görək hələ ki. Qıza ki, əslə, bir az da danışıb deyəncə o. Ailən sat var. Oralarda bir yerlərdə var. 14 sənədir deyil, tək başıma yaşayıram. Deyil, mənə özümün günahıdır. Onda sən evsiz sənə, ha? Deyəsən. Deyil, evləm əvvəl oldu, amma sonra satdığım belədim, əvvəl qarşısı qoydu, yəni əlimdə qalmadı heç bir. İşimə istəyirəm, deyil, al qaçdı kişim. İşim var heç, yox. Andara qalsın, deyil. Kenny oğlunu vurmaq zorunda qaldı. Deyə, onsuz ki, bir nəfər bunu eləməyəydi. Özə ayaqşı bax, baxaram deyə, baş üstə. Dəncə, o arası getmək o. Getdi o. Deməli, yoxlayaq ki, o qardı yox. Mənə deyə, yalnız bıraq deyə, vəziyyətim kritikdir. Suya çatmaq yaxşı olacaq. Burada xəritə var, görək. Bilmirəm.
Ben sadece. Bir savannaya çatanda deyib, bölgəni bilərik da, ona görə Ceyvara çatmaq istəyirəm. Amma Ceyv mən indi qızın yanına, görək qızın yanında ona nəsə öyrədə bilirəm. Bu gecə də abda zayzə dəyanaqdır. Dəncəm buna qal. Hey, Ben. Hey. Yox, çıxaq, onsu. Söhbət yoxdur, bu zayzə söhbətlər eləyəcəklər. Qıza silahı istifadə eləmə öyrətməyə. Hey, Clint. Did you talk to him? I did. Onunla danışdım, deyil. Madi bəzdi açıqlamalarda bulundu. Sağ pis bir şey olmağına icazə verməyəcək deyil. Amma bəzi tədbirlər almayıq. Bu deyil, yəni ağlı fikirdir. Okay. What should we do? Nağar mayıq deyil. Savannaya cev çatığımıza planlarsak qoca oxşum deyil. Sağ deyil, bəzi şeylər öyrətcək. Bu da deyil, xoşuma gəlir, problem yoxdur. Özü qorumağı öyrənməlisən. You need to know how to protect yourself. Like hiding or running away? Got it. Saxlanmaq deyə ya da deyə qaçmaq kimi şeylə öyrətcəm. Bunların biri ilə demək istəmişdim. Yəni qıza silah atmağı öyrədirəm düşü. But know where your finger is all the time and don't. Həmişə deyə barmağın harda dayanmalı olan fikir ver. Okay. Heç vaxtda kimisə incitmək istəmirsənsə güllə vurma da yəni. Çeyləmə. Tətikə. You look right down the top through that notch. Ha, başa saçı nişan almaqdan ötürü oradan bax, buradan bax. Is there anything else I should know? Başqa nəsə bilməyəm? Nəfəs al, nəfəs o tut və atəş aç. And then hold your breath right when you pull the trigger. Like when I'm swimming? No, just for a quick second. I found that if I did that, it was a lot. Belə eləsən də atışdan daha yaxşı olacaq da. Düzgün olacaq. Bunu eləyə bilərəm. Tamam. İndi yoxlayaq çoraq. Dirsəklər o sərbəst bura. Squeeze the trigger smoothly and I'll cover your ears. Nice and easy. Nice and easy. You okay? My hands hurt. Əlləm ağrıdı deyil, bundan xoşlanmadım. Bunu bitirək, oldu ya. İləməyəm deyil. Bəli, iləməyəsən, öyrənməyəsən. Sola nişan al. Yaxşı, sabit tut. Ha, problem yoxdur. A little bit lower. Aaa, sol aşağı elədik, tutuzdurduq indi. Excellent, good shot. Harika iş, iyi atış. Ləzətdir. Ha, orada mən dedikcə yerini dəyişirmişik. Mən də təzə öyrəndim. Mən də üstə vurdu, deməli biraz sağa eləyirsin. Bir dənə də aşağı. Gördünüz, ucu tutuzdurdum. Bacardın ucu da, ləzətdir. İndi bir dənəsini də vursun. Aha, ləzətdir. Ucuda öyrəndi. Ləzətdir iş görmüsən. Silah ucuda o qədər də sallanmadı. Gördün? Ucuda öyrənmişsən bu. Amma onlar deyil, zombi də öyle. Əsas deyil, bunların nətə... Yəni işlədiyin sistemin başa düşdün da. O qədər də qorxucu da öl, düzdə, deyil, yox, deyil, narahatçılıq yox. Ucu da qıza da bunu öyrətdi o. İndi, buna deyərəm. Viski var, ceyb o kişiyə verə bilər o. Sırt çantası sad var, götürək çox kinlərə var. Bu nədir?
şişəcəyim bir dənə viski verim. Bu nasıl içmək istəyirdi? I found this if you wanted. Damn. Didn't realize I had it left. Thank you. Want a nip? Sure. İçirsən sən də olar. Bir qurtumla mən içim. Not known for its finish. No kid. Ya bu akşama kim içer açı? Anybody in there want to share a drink? You let them know. İçmək istəyən olsa diyorlar adına cevap deyil. Mənə içərlər. I found those scissors in your pack. Oh, good. Get to snipping. Çantanda makas buldum. Kəsməyə başla. Nəyə kəsək yara? Check wanted to know if you needed a drink. He's got some? Yeah. Chuck bu dedim işi lazımsa Chuck sana çağırır. Getdi bu da işmağa. İndi bir dənə Jim Jim burada nə var? Ha, xəritəni də götürdük. I was lucky enough to get it working once. Tamam, bunları da işlətmiş o. Jim bir dənə bulan ayağına görək burada. Təşəkkürlər deyir. There was a map of Savannah in the cab. That's where I would look. I'll talk it over with Clementine. Make sure she's got a sense of things by the time we arrive. Good. Tamam, deyə xəritəni tapmışam. Jeff Clementine ilə danışacağam. Jeff qızla başa salmayım. Çağıra getməsən, nağırmasan. Əla. Bu xiyarı işmağa göndərdik, özümüz ləzzətli. Oradakı xəritəni tez götürdük. Necə? It was me. Mən idim, deyə. I was the one giving the bandits supplies. Haydutlara ərzaq verən mən idim, nə? Vay, bu xiyara bax, ya. Vay, bunun üstündən qıd adam öldü, ya. It's all my fault. Hamısı mən səhvim idi. Niyə belə şey elədi? Why the hell would you do this? They said they had my friend. Dostum, dedilər ki, dostum olan əllərindədir, ona görə ha, onlara kömək edim deyil, yalan dediklərini biləndə duşu daha çox, yəni vəziyyətcə idi da. Vay, indi etiraf edir, ya, sən ondan sonra o qız qaçdı, Larry, nə bilim, daq öldü heç nəyin üstündə. Bay bay. Cevində qıza xəritəni göstərib, sonra da qızın saçlarını kəs çox da, biraz. Bye. Saç daha sadı zombahı tutabilir. I want to talk about Savannah. Me too. And what we're gonna do when we get there. We don't know what to expect. Bu böyük möhtəşəm etiraf idi ha bu. Totally under control. The thing is, burada şəhərin xəritəsini sadana göstərəcək. Gəyəndə yani planımız olsun. Şəhərə düşəndə belə eləyəcək, belə eləyəcək. You and I should know exactly what we're doing. A plan. I like it. Good. To help find a boat. Bir dənə Jeff qayıq tapmağa yoxcu. Ən yaxşı seçənəyə o da. Mənə deyil, valideynləm deyil, Savannada idi. No, I don't care about safety. I care about finding them. Ha, mən deyil, ailəmi deyil, tapmaq istəyirəm. Okay. We'll look for. Onlar da çünki deyil, Savannada idilər. Mən də dedim ki, ucu daha yaxşı, biz onları axtararaq da problem yox. Xəritəyə baxaq. Harda olduğu onu şey edəyərək, taparıq. Read this map and maybe it'll jog your memory.
Ailəsi haqqında cüda söhbətlər gedir orada. M ilə başlayan deyil, bir yerdə deyil. Qardlar, ailə, Marshall, yəqin. Cecə, Marshall, bu ailəsini axtarır bana. Kızın saçlarını kesin prosta. Hey, Clint. Hi. Kızın saçlarını kesmek lazım. You're probably not gonna like this. Bert, mahkeme gelmeyecek. You know, şu ne diyeceğim? We have to talk about your hair. Saçın hakkında danışmaya. Güvenli doğru bu. That's not nice. What? Are you saying it smells? No. Değil, saçımı iyileyim, ben de diyeyim, yok açı. İyiden danışmıyor abi. Andy St. John grabbed it, and I got mad. Yeah. Well, that could happen again. Zombiler seni tutsalar saçından, öldün de öyle bil. Ona göre saç ol, kısaltmaya yok. Biraz da ucundan çaz çok ha. Ay o her yerin çaz çok saçlar o. Okay. Baş üstü değil. Saçı çaz ha. I guess not. Don't moan. It's a good thing. Ha, kızın saçlarını kesir o kaç kişi. Do you know how to do this? Bilsen deyip ona təhlicə. Ne kadar çətin olan şeydə narahat olma. Oğlan oxşayacağım deyip narahat olma. So you did kill someone before. Əvvəl deyip bir nəfər öldürmüşsən ha, bəli. Ma deyə bilərdin, səndən qorxmazdım. Üzgünəm deyip, bağışla. Mən özüm də deyim, qız da deyim, mən də çox şey öldürmüşəm də, yəni zombi momba öldürdü, yəni deyim, çox önəmli də öylə. Nə olursa olsun, öldürmək pis şeydir. Sən deyim, mənə deyib də, aylağı qorumaqda ötürdüydün. Zombilər insanda öldü, insanla öldürmək pisdir. Probably tie these pieces back with something. Here, I have some hair thingies. You do? Yeah, Lily gave them to me for sleeping. There, all set. Does it look dumb? No, you look cute and a lot harder to grab. Kızın saçlarını da çarşıra kaç. Öz onata istediği sen deyin. Better. I'm glad we have a plan. Ben deyip planımız olduğuna memnunum da. Thanks. I guess we should see how far. Bu kimdi? Tutunun millet sat deyik deyin. Kavağımıza nasıl çıkar daha sonra? Aha. Oy da, bunu çıxartmaq olan şeydir öyle. Fuck, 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 fuck! Maybe we could walk? That's fucking stupid, Ben. I'm just saying. I don't know. I ain't got much experience with y'all's fortitude, but we could probably deal with that. We got a goddamn train. Biz de qatarla mı çeçebilir, o narahat olmuyor. Oyda, bu deyici ağzına kadar üstüne doldur, gazla dizel var orada. Ya ona qatarla dəysək, o part deyər da. Yo, you keep screaming like that and you're gonna get your face chewed off. Are you guys gonna be trouble? Bunlar kim da kişi? No, we're friendly. Biz dost canlısı yok açı. That's what everybody says. Amma deyə elə deyir o şey. Bir o. We'll see. You guys got a problem with your train? Yeah. Qatarla deyil, bağlı problemimiz var deyil. It's a wreck. It's not so bad from up here. Send your buddy up to have a look. Anything goes sideways up there, we won't let them escape.
Əgər də yuxarıda vəziyyət qarışıq olsa, olan qaçmağa icazə verməyəcək. Narahat olma. Qalxım görüm, bunlar nədir? Yenə mən keçdim qabağa. Sən onlar məni allada bilərlər, da? I guess you'll have to find out. A group of guys is what we need. They're what you think we need. We're doing fine. For now. What about when... Stop it. Hey dude, I'm Omid. Lee. Krista. What's the deal? Omid nan Krista. Omid ceda de Krista da kız. Look, you want to help us out? Bizə kömək eləmək istəyirsiniz? Bəlkə fayda alsaq da ya. What's in it? Oh shit. God damn, you guys have a kid. Qrubozda deyir, uşaq var ha deyir. Burada nə var uşaq? Uzun müddətdir deyir, uşaq görmürdüm. Adı nə dedi? Clementine dedi. So he gets to swear. Oh, this is great. See? Things are looking up. You're not her dad. He down there? It's that obvious? To me. And no, he's not down there. Huh. What's your story? Sənə deyə çaya nə satdı? Bu çaya başlanğıcından bəri onunla yan-yanıya. First day all of this happened. We've been together ever since. And everybody down there, they're cool? Aşağıdakı hamı yaxşıdır. Kenny, arvadını bir də uşağını itirdi. Nə qədər vaxt əvvəl? Saat nə bilim, neçə deyil? Maybe 2 hours ago. 2 saat, saat əvvəl. We're sorry for anything that's happened to you guys. Başınıza gələn şeylərdən ötürü. Üzgün o. We'll help you with it. But if sizə kömək edəcək. We're moving on down the road. Alone. Amma deyib başımıza deyib nəsə gəlsə deyib biz çıxıb gedəcəyik yəni deyib zay zay söhbətlər eləməyin. We'll start there. We'll come down and settle in and see if we can help. Aha, ora deyib aşağıya düşməyəcək ha, dəncə bu. There's no way I'm pulling anything apart down there. Bunu nə ilə isə çıxartmaq deyib mümkündür elə. No releasing it, no nothing. Baxaq görək, burada başqa nəsə var. Karantin yeri. Tamam, bura karantin o, da düzdə. Bizim də generator var. It's empty. Burada da nəsə var. Bəlkə işimizə yarayan nəsə çıxar da. O da baxa, bir şey çıxdı. Tamam, burada da işin yoxdur. Onda uşaq aşağıya. Guys, this is Omid and Krista. Oğlum, bunlar Omid ilə Krista'dır. Like I said, we could use some good people. We just wanted to say hi and say your train is pretty cool. But we are not looking for charity. We could help you guys. İlerleme zamanı geldi. Omid and Krista are gonna help us get past this damn tank. Bize kömək edəcək, bu tankerdən kurtulacaq. We'll see about that. You want to start in on that tanker? I'll get to know the girl for a minute, if you don't mind. Bir kızla deyib biraz söhbət eləmək istəyirəm, saat nə bilim nə. Really, Ken? It's probably for the best. Someone might want to have a look inside of that station back there too. Sounds great. Let's do this thing. Tamam, cəv arxadakı stasiyona baxmaq lazımdır. Getdim ey, gəm o stasiyonda nə var? Yenə mənə başıma qaldı kiş bu. Sən deyə takip edə bilər, hə? Təzə qızı sənin. Yeah, all right. Come on. Clementine and I are checking out this train station, all right? Hustle over if you hear anything.
Burada nəsə yazılar var. Bunlar nələrdi yara? Zay zay yazılar hələ ki. Gidiş yoxdur, saat yazdılar. Aha, de. Az zombisa çıxar az. Birinci mənə gözdə, bu da deyil, üzünə. İndi qapını yavaş açmağa çalışım. Qapı bağlıdır. Qapını biraz şey eləyim, alınmadı. Doesn't look like that thing's worked in years. Tamam, bu da işləmir. Qapını yarısına ta aşağı. I can't see in there. İçərini də görənmir o. We'll have to find a way in. İçəri girməyə yol tapayıq. Aha, burada bir dənə çıxış var. Qəşəng. Windows open up there. Maybe I could look in? Ha, qızı bir dənə qaldıraq. Buradan baxsın içəriyə. Maybe I could look in? Tamam, sən qalx görüm. Də sən qaldıraq. Gör içəridə nə var, nə yox. Arxadan qapını aça bilər də qız. Zombi mombi olar ha sonra. Okay, I can see in. What do I do now? Nə görsən içəridə? Lots of crates and stuff. Sandıq var, əşya var. Figure out a way to knock this door down. Kenny probably have me. Başa bir dənə açar, açar taparsan. Actually might work now that we have the time. I think I opened it. Desən qapını açdım. Well, I'll be damned. Hala. Cıraq cıraq çəhərdə nə var? Ehtiyatlı olmaq lazımdır. Mənə qıza deyən çəhər sən ehtiyatlı ol. Bura əməlli başlı qaranlıqdır. Başa deyik, qapını açıqdaq. Yox deyik, qapını açıq tutmayaq. Qapını nə iləsə dəstəkliyi açıq tutmaq lazımdır ki, birdən qapı bağlanmasın. Tamam, indi burada nə var? Bura nə iləsə bağlayıqdılar. How are we doing? Good. What do we need? Something to help us deal with the tanker out there. Ne? Bunlar nədir yaraf? They didn't have much business back then. That's exactly what we need. Ah, bu bizə baya ehtiyac olan şeydir. Yeah, we need to get in there and get that blowtorch. Onu cirvə almayıq çərdən. Bunu nətə açaq bən? It's locked up good, but there's some space at the top. Aha, yuxarıda başlıq var, deyik. Here we are. Bəli, qızı oradan keçirdəcəm. Qızın o keçirdib oradan qalx. Bizə keyləsə problem olmaz. Definitely. Go on and grab the keys, Clem. Come on, scoot. Açar radiotu deyən qızına dəsə qalx. Arxanda. Ah, zombi. Anlıra qalsın, zombi gəldi. Ay, biri də gəldi. Ay, bu hardan çıxdı bula? Ə, qız təhcili mənə kömək eləmə. Ay, kötü, kötü, ay, deyəm. Ay, gec işləyib, deyəm bir dənə indi şey deyəcəm. Susdur, ay, araba mədəmi sadı, ya Allah, ox, barsaqlanma deyəqə çıxartdılar. Nuh olsun, qaqaq, niş olsun, deyəm, sənə göstərəcəm. Tez hərəkət eləyəmədim, ey. Biraz çaşdım. Ora, ay, tez dinə, da heç olmasa, qorxunca. Bu onu da səhv oldu, qızın da inəhliyi oldu. Mənlikdir. Düz vaxtında onu tez götürüb bulanın ağzına qoymayın. Ox, bir dənə yumruq. Alla sağa da bir dənə. Alla bir dənə sağa. Alla götür bunu. Ox, çırıq çırıq.
Bir tane rubber zombi. Sana öldüreceğim insan zombi. Ala. Ala sağ. Haracaksak zombi çıkıyor. Açı kavağımıza. Öldürdü. Bu da çocuk kalkır. Her şey yakışıdır. Narahat olma deyir. Bir tanesi çe. Ay kızın üstüne çeyir. Tez ol haçar abi. Az tez. Aş nesli hocam aş. Zombi gel. Ola. Öldü. Kız öz indi bak atış şeylerini bilsen yakışı. Öldü da. Problem yoxdur. Yaxşı yox, vəziyyəti yolundadır. What's going on? Niyələrə bax, dinə baş ver, silah səsi duydum. Yaxşı yox, narahat olma, 3 dənə zombi öldürmüş o. We found some walkers. You and an 8-year-old versus 3 of them, huh? Biz hallelədik, narahat olma. Bəh, hallelələməmiş olsaydı o zaman olardı. Boş-boş söhbət edəm, hallelədik, işinlə məşğul ol. Çıxıb gəyərdin, xoşlamırdın sağ. Daha doğrusu, bizlə gələrdin. Ümid varam o qızdan. Nə vardı o, bilsən. Hələ də həyatı yox, narahat ol. Bu kimdir, bu da təzə qıl. Şey oldular, nə idi o adı? Qrupa qoşuldular bizə. Nazqoz eləyirlər. Cambalları heç gördükləri heç bir şey yox da. Let's go outside now. What did we learn? I'm not ready for a gun. Silah üçün hələ hazırdı o sən, onu öyrəndi o. Hər şeyin təhlükəli olduğunu öyrəndi o. Daha yaxşı, daha ağıllı, daha sürətli olacaq. Oldu. Okay. Bu da deyil, bəli. Baş nə olsun, buralarda götürəsək işin yox idi, geyək yolumuza davam edək. Daha ucu buradan götürəsək, götürdük da, nə yox başqa şey. I found a blowtorch in the station. Should make quick work of the coupling up there. Excellent. I'll come up there with you to have a look. Hala, qalxır o yuxarıya. Oranı indi həll edəcək. Bu evlə su var ka maşınında. Shit. What's that? The hose has a leak in it. Sızıntı var burada. I don't want my eyebrows burned off. Better plug that leak with something. Sızıntını da bu şeyle bağlayacağım. Baha bandaj bayağı oradan götürmüştüm de. Hope this holds. İşte dağı. Crazy. Look at it go. Just about got it. What? Whoa. Thanks. No sweat, man. This thing is hanging by a thread. The smallest cut and it'll go. I can't reach it now. Onu oca çatanmır ha. Damn it. It's just about done, too. Crap. Ne? Bir daha yol tap bayağı. Here. The weak portion of the coupling's out of my reach. You think it'll be within mine? No, but I'm gonna dangle you over that ledge. The hell you are? Sen oradan değil, sallayacağım, sen de oraya yetişip onu çeylemezsen. You're a real son of a bitch, aren't you? Shut up and start cutting. Bana bak. Oh! Ne kadar dediler?
Bir var yok adam cehara kişi bu ne de hamısı zombi de. E tez cön işi olsun. Tez cön. Bir var yok adam cehara. Tez olun balaca. Minlerlendiler ya. Kaçılık etme yok. E kes kutal da senden. 5 saat iş şöyle. Kes çorak canbala. Oha kesti sana. Azahtı. Kenny kaç sür çorak. Ayda buralar yanar ha. Tez ol, tez ol çorak, tullan tuş çorak. İnşallah bu işe yarıya. Oh buralar yandırdı. Oyun patlayışta da tullanmaya yok tercihli olarak katağın üstüne. Olmazdı yani olmaz cambala zombiler gel orada hamısı bizi yiyecek abi. Cetti o ey. Tullan ne oraya olma. Ben cetti mi? Sen o zombiler sen yiyecek abi tez ol. Oh Allah'ın lomu Allah'ın. Kız da buna cetti çömeyle mi? Ay kaç ya da tez hareket ile daha. Tez ol kaç daha yatır yerde. Zombi gelen Mehmet'te. Tez ol tez ol. Kızı kaldırdım. Omid'e de. O klas ile değil. Omid daha arkada kaldı. Omid rahmet'e getdi. Omid'in özünün lomluğu. Tez ol corak yok getmiydi. Omid'e böyle bir. Cambaladı. Oradan tullanmağa qorxur. Ayağın sadığın incidir. Zombiler hava yanarlar ama gəlirlər yenə. Bir var yox zombi var idi. Yaralandın yox. Yaxşı yox narahat olma. Mənim de ayağım deyip pis üçünə düşdü. Ayrağı da zombiler. O səs eşitləri tapınca səsini sadığın. Aç karnına yiyordu ulaşıldı. Ucu şehre çatır o. Aha uşağın çektiği şekiller meçiller var. Vay bu ana ayda balıcı uşağın çektiği şekillerdi atası anası bir de özü. Ucu da okeyana çatırıq diye Atlantik okeyana hemen o şehre da şehrinde bölümünde hemen okeyan var. Bir tane kayık tapmayıq mütlaq. Biz de tapıcıq. Her şey yaxşı olacak narahat olma. Məncə də həyatda qalaram, qəlbimdəki və beynimdəki ağrılar mənə nə qədər pisiləsə də yenə həyatda qalacağam, nə araq edin. Dəncə, burdan nəsə səssat gəldi. Orada da kimsə var, Bu nə də kişi? Thought that fucking thing was broken. So did I. Well, sounds like somebody knows where we're headed. Who the fuck? I don't know, but I doubt we're gonna be happy when we find out. Bu kimiydi kişi? Kısa deyi ki sana tapacağım saat. Bu bölümü de kurtardık bir sonraki bölümde. Juda şəhərə gedirik da. Çaya deyir, çox yaxınlaşdı. Oxşun şeyləri sat tapmayıq. I don't know how much longer he can keep on like this. If his leg gets any worse, we're gonna have to carry him. Or leave him.
If I were you, I'd get out of the street now. Who the hell is this? Bu kimdi bu bizden daha? So when were you gonna tell us about the radio? Who have you been talking to? You come back here, I'll kill you. You understand? I will kill you. Gələn bölümlərdə belə olacaq. Nəsə, davam etmək üçün tıkla heç nə. Bugünkü bölümümüzün də sonuna gəldik. Gələn bölümlərdə görüşmək üzrə. Videoya like atıb kanala abunə olmaq ya da ozdan çıxmasın. Öz-özə yaxşı baxın. Ən əsası odur.